Salam əziz uşaqlar, Tele Məktəbdə sizləri xoş gördük. Mən Cəmilə Kərimova bugündən etibarən sizlər üçün biologiya dərsini tədris edəcəm. Xahiş edirəm Tele, ekrana yaxın əyləşin, ona görə ki, bugünkü mövzumuz çox maraqlıdır. Demək, bugünkü mövzumuz bütün dünyanı iflic vəziyyətinə gətirən, hər gün gündəmdə olan və insanlarla gizli müharibə elan edən viruslar haqqında olacaqdır. Viruslar həyatın demək hüceyrəsiz formalarıdır. Onlar yəni onların hüceyrəvi quruluşu yoxdur. Belə ki, demək siz bilirsiniz ki, bütün canlılar hüceyrəvi quruluşa malikdir. Ancaq demək viruslardan başqa. Viruslar bütün demək ekosistemin hər yerində mövcuddurlar. Onlar insanlarda, insan orqanizmində, bitki, eləcə də heyvan orqanizmlərində parazitlik edirlər. Ancaq sərbəst halda, təbiətdə onlar çox qeyri-aktivdirlər və kristallik formadadırlar. Onların aktiv olması üçün mütləq onlar hər hansı bir canlının hüceyrəsinə daxil olmalıdırlar. Ona görə də onlara hüceyrə daxili parazit deyirlər. Ancaq onlar hüceyrəyə daxil olduqdan sonra hüceyrənin genetik sistemini pozurlar. Məhz ona görə onlara həm də genetik parazit də deyirlər. Demək, virusların ümumiyyətlə xarici quruluşuna görə onlar çox müxtəlifdirlər. Məsələn, bax, baxırsınız, bunlar hamısı viruslardır. Xarici quruluşlarına görə baxırsınız viruslar, demək, onlar çox müxtəlif formada olurlar. Demək, virus sözünün mənası zəhər deməkdir. Ümumiyyətlə, virusları virusologiya elmi öyrənir. Onlar mikroorqanizmlərə demək aid olub. Demək və virusları ilk dəfə 1892-ci ildə rus alimi İvanovski öyrənmişdir. Demək, İvanovski belə bir təcrübə aparmışdır. Demək, o götürüb bir dənə tütün, demək, xəstə tütün bitkisini, hansı ki, tütün mozaikası virus ilə xəstələnmiş bir dənə tütün bitkisini götürmüş və onun, deyərdim ki, elə bil ki, o bitkidən bir dənə məhlul hazırlamışdır. Və onu xüsusi süzgəncdən, çini süzgəncdən keçirmişdir, amma o süzgəncin məsamələri həddindən artıq xırda olmuşdur. Və o məhlulu süzgəncdən keçirmişdir. Sonra, demək, həmin o süzgəncdən keçmiş məhlulu o digər bitkiləri demək qidalandırmışdır. Yəni və nə görmüşdür? Görmüşdür ki, həmin digər demək bitkilər də hamısı demək xəstələnmişdir. Sonra da o fikirləşmişdir ki, demək, bu xəstəliyi törədən bakteriya və hər hansı bir xırda orqanizm demək özünə zəhər buraxmışdır və həmin zəhərdə demək bu bitkiləri demək xəstələndirmişdir. Yəni o heç təsəvvürünə də gətirməmişdir ki, bu bitkiləri xəstələndirən hər hansı bir canlı orqanizm olmuşdur. Və ona görə də bu zəhəri o, yəni zəhər adlandır, süzgəncdən keçən zəhəri adlandırmışdır. Bu zəhər də ki, latınca virus deməkdir. Və bu virus kəlməsi sonradan ilə biologiya elmində demək, işlənməyə başlanmışdır. Ancaq, uşaqlar, viruslar doğrudan da, demək, 1939-cu ildə ancaq elektron mikroskopunun kəşfi ilə viruslar doğrudan da, virusların olması artıq təsdiqlənmişdir və onun mövcud doğrudan da, demək, viruslar öyrənilmişdir ki, onlar doğrudan da çox xırda orqanizmlərdir. Demək, elə xırda süzgəncdən də doğrudan da onlar keçə bilirlər. Belə ki, bax, bakteriyalar nə qədər xırdadılarsa da, təsəvvür edin ki, bakteriyaların 1/100 hissəsi qədərdir virusların ölçüləri. Bəli, viruslar o qədər xırda, demək, orqanizmlərdir. Demək, ümumiyyətlə, viruslar bir çox xüsusiyyətlərinə görə adi hüceyrələrdən fərqlənir. Məsələn, birinci xüsusiyyəti o idi ki, biz dedik ki, onların hüceyrəvi quruluşu yoxdur. İkinci xüsusiyyəti odur ki, demək, virusların ikinci xüsusiyyəti odur ki, onlar demək ki, onların orqanizmlərində demək ki, indi gəlin görək ki, onların orqanizmləri bəs hansı quruluşa malikdir? Bəli.
Demek ki, hüceyrədəki quruluşa malik deyil onların orqanizmləri. Onların orqanizmlərinin əsas hissəsi, bax, baxırıq, ortada onların, demək, ya iki hissədən ibarətdir, ya da üç hissədən ibarətdir. Demək ki, əsas hissəsi, demək, onların irsi əlaməti daşıyan hissəsidir, demək, nukleyen turşlarından ibarətdir, ya DNT, ya da ki, RNT. Xaricdən isə, demək ki, zülal kapsulla örtülübdür, ona kapsit də deyilir. Üçüncü hissə isə bəzi demək, viruslarda demək, lipid kapsulundan örtülür. Bax, bu lipid qatdı, görürsünüz uşaqlar. Demək, DNT və yaxud RNT, zülal qat, bir də ki, lipid qat. Bundan artıq onun demək, bədən hissələri yoxdur. Demək, ya iki hissədən, ya da üç hissədən ibarətdir. Demək, məhz DNT və RNT tərkibində olduğuna görə onlar demək, iki böyük qrupa bölünürlər. Baxaq, demək, DNT nə demək? DNT dezoksiribonukleyen turşusu deməkdir, RNT isə ribonukleyen turşusu deməkdir. Demək, ona görə həmin viruslara da dezoksiribo viruslar və RNT tərkibli viruslara isə riboviruslar deyilir. Demək, DNT tərkibli viruslara hepatit B, çiçək, herpes, faringit, konyuktivit virusları, RNT tərkibli viruslara hepatita, qrip, qızılca, quduzluq, sonra demək polimelit, tütün mozaikası, eləcə də demək başqa viruslar demək aiddir. Ümumiyyətlə demək gəlin görək uşaqlar viruslar orqanizmə necə daxil olurlar? Onlar necə bölünə bilirlər? Onlar necə çoxalırlar? Hüceyrə kimi bölünüb çoxala bilirlərmi? Xeyr, onlar hüceyrə kimi bölünüb çoxalmaq qabiliyyətinə malik deyillər. Bəs onlar necə çoxalırlar? Hətta uşaqlar onlar bölünəndə hətta öz bədən hissələrindən belə istifadə eləyə bilmirlər. Demək hüceyrəyə onlar iki cürə daxil ola bilirlər. Birinci demək necə daxil olurlar? Demək iki yolla daxil ola bilirlər hüceyrəyə. Demək, birinci virus demək hüceyrəyə yaxınlaşır. Demək birinci variantda. Hüceyrəyə yaxınlaşır, onu demək əvvəlcə baxır görür, ona münasibdir mi hüceyrə yoxsa yox. Demək hüceyrənin membranının zülalına əgər görür ki, ona münasibdir, hüceyrənin zülalına təmas eləyir və elə bil ki, hüceyrənin demək zülalına don geyinir. Elə bil ki, özünü maskalayır və don geyinir. Ondan sonra siz bilirsiniz ki, bax burada baxırsınız, bu pinostoz prosesidir və bu pinostoz prosesinə qoşulur. Pinostoz prosesinin vasitəsilə o, demək, hüceyrənin içərisinə daxil olur. Hüceyrənin içərisinə daxil olur və burada içəridən, pinostoz prosesindən içəri daxil olandan sonra iş orasında da hüceyrə onu tanıya bilmir. Hüceyrə onu özünkü qəbul edir, çox maraqlıdır. Özünkü qəbul edir, onunla hətta mübarizə apara bilmir. Və demək, özünkü qəbul edir, görürsün, içəri girən kimi onun kapsitləri dağılır, zülal kapsi dağılır. Bax, görürsün, zülal kapsi dağılır və içindəki onun ya erinti, ya deyinti hissəsi, baxır, sərbəst şəkildə hüceyrənin içərisində gəzir. Hüceyrənin içərisində, hətta nüvənin içərisində gətirir. Hüceyrənin özü gətirir. Nüvənin içərisində gətirəndə hüceyrə elə başa düşür ki, bu nədir? Elə bilir ki, o demək, özün istehsal etdiyi təzə bir zülaldır. Və əmr eləyir özünün nüvə aparatına ki, bunu istehsal eləsin. Və nüvə aparatı başlayır, demək, bunun DNT və yaxud RNT hissəsini istehsal eləməyə. Çoxlu miqdarda istehsal olunur və təsəvvür edirsiniz, istehsal olunur, çıxır, sonra elə hüceyrənin sitoplazmasındakı zülal hissəciklərdən yeni kapsit əmələ gəlir. Kapsit əmələ gəldikdən sonra artıq virus hazırdır. Hazır olmuş viruslar təzdən hüceyrənin membranından xaric olurlar. Xaric olmuş viruslar artıq hazır viruslardır. Onlar təzdən başqa hüceyrəyə daxil olurlar və demək, başqa hüceyrəni dağıdırlar. Təsəvvür edirsiniz ki, hüceyrə nə olur? Hüceyrə artıq o qədər enerji itirir ki və məhv olur. Bu hüceyrə məhv olur, elə virus başqa hüceyrəyə daxil olur, başqa hüceyrəni də demək, məhv edir.
Demek burada virus tamamıyla bütün bedeniyle hücreye daxil olur. İndi ikinci variant da var. İkinci variant necədir? İkinci variant məsələn bu demek bakteriyofagdır. Bakteriyofag qəribə də olsa demek bizim için xeyirli demek viruslardan hesab olunur. Çünkü bakteriyofagla biz məsələn dizenteriya xəstəliyini müalicə etmək üçün istifadə edirlər. Demek bakteriyofag necə daxil olur hücreye? Bilirsiniz ki bu bakteriyalar üzerinde parazit gelen demek virustu. Özde uşaqlar bilirsiniz necədir? Bakteriyanın qılafı elə hələm hər bir virusu içeri daxil et buraxmır. Ancaq bakteriyofag xüsusi zulanla bakteriyanın demek qılafına qılafını yumuşaldır. Yumuşaldıqdan sonra bak görürsüz bakteriyofagın 3 hissəsi var. Baş hissəsi, boyun hissəsi və demək ayaq çıxıntıları var. Görürsüz ayaq çıxıntıları var. Demək deyinti baş hissədə yerləşir. Demək o ayağı ilə demək əvvəlcə zülalla qılaf hissəni əridir. Ondan sonra ayağı ilə oturur qılafın üstünə. Oturandan sonra demək boyun hissədə onun klapanı var. Klapan açılır. Açılandan sonra bak bu deyinti görürsüzmü? Bak deyinti demək püskürdülür. Püskürdülür hara? Düz demək bakteriyanın içərisinə. Bakteriyanın içərisinə püskürdüləndən sonra bakteriyanın demək deyintisi dağılır və onun əvəzinə virusun deyintisi oturur içəridə və başlayır deyinti istehsal olunmağa. Beləliklə bakteriya məhv olur, onun əvəzində virus hazırlanır və beləliklə demək bakteriya hüceyrəsi məhv olur və nəticədə demək xəstəlik demək qutarır. Demək ki, ümumiyyətlə bütün virusları mən deyərdim ki, iş prinsipi belədir uşaqlar. Demək ki, yəni hüceyrəyə daxil olma iş prinsipi belənçidir. Demək ki, mən onu demək istəyirəm ki, ümumiyyətlə virus xəstəlikləri virus elə bir hissəcikdir ki, onlar hüceyrəyə daxil olduqda onu neyin ki dağıdır? Hətta hüceyrəni elə bil ki, özünə doğru işlənməyə sövq edir. Və hüceyrənin hüceyrəni elə bil ki özü üçün istehsalçıya çevirir. Yəni bir fabrika çevirir. Hüceyrə demək virus istehsal edən bir fabrika çevirir. Ümumiyyətlə demək bu saat müasir zamanımıza bilirsiniz ki qrip xəstəliyi, məsələn korona bu gündəmə gələn ən demək virus xəstəliklərindən gündəmdə olan ən mühüm xəstəliklərdən biridir. Siz bilirsiniz ki, uşaqlar keçən ildə bu xəstəlik, düzdür, korona xəstəliyi yox idi. Məsələn, demək, keçən ili əsasən donuz qripi var idi, ondan qabaqlar quş qripi var idi. Bəli, ancaq onlar yəni bu qədər pandemiya yaratmamışdı. Ancaq siz bilirsiniz ki, bu koronavirus da bir qədər başqa tiplidir, pandemiya yaradıbdır. Yəni çoxlu insanların yoluxmasına səbəb olmuşdur. Ona görə də demək bir qədər qorxulu olduğuna görə onun da əsas səbəbi odur ki, insandan insana keçdiyinə görə qorxuludur. Ona görə biz demək deyilən qaydalara əməl etməliyik. Əsasən birinci növbədə demək hansı qaydalara gigiyenik qaydalara əməl etməliyik. Demək küçədə, mağazində hara getsək orada distansiyanı 2 metrlik distansiyanı gözləməliyik. Nəyə görə? Çünki bu koronavirusun demək bilirsiniz ki, ümumiyyətlə virus bu qrip virusları damcı şəklində yayılır və koronavirusun da damcı biraz ağırdı və 1 metr yarım hərəkət etdikdən sonra yerə düşür və ona görə 2 metrlik distansiyanı mütləq gözləmək lazımdır. Eyni zamanda maskalardan istifadə etmək lazımdır. Evə gəldikdə əllərimizi yaxşı-yaxşı yumalıyıq, spirtlə dezinfeksiya eləməliyik. Bəli, ondan sonra əgər elə bir xəstəlik əlaməti biz demək ki, hiss etsək mütləq həkimə müraciət eləməliyik. Ona görə ki, bu xəstəlik viruslar mütləq demək ağciyərə keçsək çox qorxulu bir vəziyyət yaradır. Ona görə ki, ağciyərin alveollarını dağıdır və ağciyərin alveollarında isə biz bilirik ki, qazlar mübadiləsi gedir. Bu zaman hava çatışmamazlığından tək nəfəslik yaranır və nəticədə demək boğulma hallarından insan ölə bilir. Ona görə də uşaqlar mən istəyirəm ki, bu xəstəlikdən hamımız uzaq olaq və sağlam olaq. Beləliklə uşaqlar, mənə verilən vaxt başa çatdı. Sağ olun, sağlıqla qalın. Demək əsası odur ki, sağlam olun. Olun.
Thank you.